Kəpəzin yaranması təxminən ötən əsrin 50-ci illərin sonuna, yəni 1959-cu ilə təsadüf edir. Həmin illərdə SSR Futbol Federasiyası ikinci dəstədə Azərbaycan klublarının sayını artırmağı qərar almışdı. O vaxt Gəncəni Toxucu təmsil edirdi. Sonradan klubun adı dəyişilərək Dinamo adı verildi. 1962-ci ildə Kəpəz Neftçiyə və Kiyev Dinamosuna qalib gələrək, Ölkə Kubokunun 1/4 final mərhələsinə çıxmaqla şəhərin nüfuzunu SSR məkanında daha da artırmağa nail oldu. 1965-ci ildə Dinamo adı altında SSR çempionatının birincisi, 3 il sonra isə yüksək dəstəsinə vəsiqə qazandı. Bu sadalananlar hələ keçmiş ittifaq dövründə qazanılan uğurlardır. Vətənimiz müstəqillik qazandıqdan sonra da şəhərdə futbol yeni inkişaf dövrünə qədəm qoydu. Müxtəlif vaxtlarda Kəpəz və Gəncə adları ilə 14 dəfə futbol üzrə Azərbaycan çempionatının elitasında iştirak etdi. Kəpəz 3 dəfə qızıl medallar qazanmaqla, Neftçidən sonra Azərbaycan çempionu adına ən çox layiq görülən ikinci klubdur. 1995, 1998 və 1999-cu illərdə qazanılan çempionluqlardan savayı, daha bir dəfə gümüş, 2 dəfə bürünc medalın sahibi olub. Bunlardan əlavə Kəpəz 4 dəfə də ölkə kubokunu Gəncəyə gətirib. Təəssüflər olsun ki, bir müddət Gəncəli azarkeşlər futbolsuz qaldılar. Ancaq klub 2009-cu ildən yenidən qurularaq növbəti mövsümdən Premier Ligaya vəsiqə qazandı. Bunları sizə söyləməkdən məqsədimiz Azərbaycanın tarixi klubunu biraz xatırlatmaq və bugünkü günlə müqayisə etməkdir. Təbii ki, bir futbol klubundan söhbət açılırsa, həmin komandanın bazasında olan şəraiti və onun stadionunda olan vəziyyət yada düşülür. Gördüyünüz bu kadrlar məhz ölkəmizin ikinci böyük şəhəri olan Gəncənin mərkəzi stadionundan olan görüntülərdir. Komandanın cari mövsümdəki çıxışı da elə də uğurlu deyil. Gəncəlilər keçirdiyi 21 oyunda 2 qələbə və 3 heç-heçə imza ataraq 9 xallar turnir cədvəlinin sonuncu pilləsinə qərarlaşıb. Klubun bu adınacaqlı vəziyyətdə düşməsi ex-kapitan Azər Məmmədovu da narahat edir. Bu futbolçuların həm çatışmamazlığı idi, bilirsiniz, il ərzində eyni heyətlə oynamaq mümkün deyildi. Əlbəttə ki, mümkün deyil. Ehtiyatda oturanlar, futbolçular lazım idi, o da bizdə yox idi. O 11 nəfərdən 2 nəfər, 3 nəfər, burada futboldur, bu danılmazdır ki, qırmızı kart var, sarı kart var, məsəl üçün zədələr var. Bu əvəz olunmadan oynamaq sezon ərzində mümkün deyil. Mən elə fikirləşirəm ki, həm də klubun yenə təkrarlayayım ki, bu legioner barəsində əgər məndən güclü deyilsə legioner, bu legioner mənə ehtiyac yoxdur ki, Kəpəzdə oynasın. Xatırladaq ki, ötən il Azərbaycan Futbol Federasiyaları Asosiasiyasının baş katibi Elxan Məmmədov sözü gedən qurum və Gəncə Şəhər İcra Hakimiyyəti ilə əldə olunan rəsmi razılığa əsasən, şəhərin mərkəzi stadionunun əsaslı təmir olunması ilə bağlı rəsmi məlumat verib. Qeyd edək ki, keçən əsrin ortalarında inşa olunan Gəncə Şəhər Mərkəzi stadionu 25.000 tamaşaçı tutumuna malikdir. Ötən il stadionda cari təmir işləri aparılsa da, idman qurğusunun əsaslı təmirə və yenidən qurulmasına ciddi ehtiyac var.